Hacı, bir sual verim. Çox xahiş edirəm. Davam eləyək. Çox mənə maraqlıdır. Sizdən niyə birinci ərəbcə deyirsiniz? Bildiyi Quran təbii ki, ərəb dilində gəlib. Olmaz ki, onu birbaşa Azərbaycan dilində deyəsiniz. Ümumiyyətlə, mən sözün belə deyək. Bu nə vədir işte xüsusən? Mən %99% çıxışlarımda, xütbələrimdə, çıxışlarımda çalışıram. Belə deyək də, o vaxt baxımından digər məsələyə görə o ərəbisini demiyəm. Amma bəzi insanlar deyirlər ki, hardadır o? Hansı Quranda yazılıb? Ona görə məcbursan ayənin özünün ərəbini deyəsən ki, gedin də oxu. Amma Bakıda indi təbii ki, adını çəkə bilmərəm, tanıdığım adamdır. O həmişə yas mərasimini də belə Azərbaycan dilində oxuyardı Quranı. Onu top ataşına tutmuşdular. Yox, yas mərasimində Azərbaycan dilində Quran oxumaq, Quranın mənasını cəmaata deyə bilərsən. Necə ki, mənim danışdıqlarımın əksəriyyəti. Yox, məsələn, biz dua verəndə onu Azərbaycan dilində deyə bilmərik. Yox, Quran-ı Kərimdə açıq aydın ayədir ki, Quranı tilavət eləyəndə ərəb dilində, nazir olduğu dildə tilavət eləyin. Amma hamı başa düşsün deyə Azərbaycan dilində o iki cümlə, üç cümlə nə demək? Onun iki tərəfi var da. Zatən məclis aparan insan orada oturursa, onun danışığı bazardan, kartofdan olmayacaq ki. Zatən elə Qurandan danışır Azərbaycan dilində. Amma oxunuş kimi, Quran ki, oxunmaq, Allah Quranı kəndində özü buyurur. Quran oxunan zaman, Quran oxunan zaman bütün bəşəriyyət susub, dayanıb dinləməlidir. Bəlkə Allah sizdən razı olar. Açıq aydın ayədir. Bax, yeni bir söz də deyəcəm və ümumiyyətlə bu barədə heç kim paylaşım deyiləməsin. Bilirsiniz, mən Instagramda bəzi sözlər var. O baş bağlı, qızla bağlı bəzi yanlış fikirlər formalaşdırmışlar. Düzdür, sonra məndən üzr istəyirəm səhifələr. Yəni, kəsmişlər önünü, bir o hissəni qoymuşlar ki, mən indi söz ildə demişdim, yaxşı mənada demişdim. Elə bunu da qadağ eləyirəm, yalnız spesi YouTube-u paylaşır bu barədə. Mən belə bir sözü işitmişəm və risk eləyib soruşacaq. Biz dünyasını dəyişən adama oxuyuruq da, indi surələr, Yasin surəsi və s. və ilaxır. Deyir, orada belə bir cümlə var ki, sən özün bu haqq sahibini, filan-filan da, yəni tərif kimi, sən özün cənnətliyi elə. Bəlkə adam içki düşkünü idi, bəlkə adam qəddarı idi, bəlkə ona o məsələm deyirəm, bir molla olaraq siz varsa belə cümlə, onu oradan çıxarda bilərsinizmə oxuyanda? Birinci Quranın kəlbindən heç bir cümləni çıxartmaq mümkün deyil. Bir, ikinci də ki, mən də ərkilir, səndən soruşuram, başqasında yox, Allah atava canı sağlı versin. Atan hansısa bir günah əhəlidir, normaldır, düzdür. Sən atama nə arz eləyərsin? Allah, Allah uzun ömür versin. Atma nə arz eləyər? Deyə bilərsən o cəhənnəmə bax. Zatən deyəcək ki, ilahi, onun günahını bağışla. O deməsin, valla, mən demərəm. Zatən deyəcəksən ki, ilahi, onu əff elə, onu cənnətdən, behişdən müjdələ. Sən atama, anava nə arz eləyə bilərsən? Gənə deyirəm, ha, laf belə üzr istəyirəm, lətifəsi sizdən bizdən uzaq olsun. Ən belə, günahkar bir insan olsun. Valideyn, valideyndir. Deyəcəksən ki, bağışla onu, bilməyib eləyib. Çox kez ağa çıxama verirsiniz. Bax, indi rahat oldum həqiqətən. Əvvəli Farsdan başlayıb, sonradan onun tərcüməsi Azərbaycan cəbiyyələndə Ərəbcə, Farsdan verin, bağışlayın. Gedi, Ərəbcə başlayıb. Ona deyirlər mənbəyə istinad. Yəni, ona qulaq atan insan bilsin ki, hansı mənbədən götürülüb. Sən nə sual cavabsan, bilmirsən nəyə görə onlar danışanda əvvəlcə ərəbcə deyirlər. Mən demədim, niyə eləyirlər? Mən deyirəm ki, yəni onlar ona Azərbaycan dilində demək. Mən belə sual verdim. Mənbəyə istinad məsələsi var. Yox, mənbəyə başa düşürsün. Ki, bu adam ərəb dilini bilmirsə, isə ona 100 dənə ərəbdə mənbə göstərir. Mən onu bilmirəm o dili. Yox, indi bir dənə məsələ var. Dəlikürdə deyir, bezəbətdə. Amil bəy, sizə tamamilə razıyam. Qəssab oğlu qəssab deyir. Ölülər üçün deyil, dirilər üçündür. O ölü yerində Quranın oxunmasının da bir fəziləti odur ki, dirilərə haqqı çatdırasan. Və ona görə də bu məntiqlə doğru deyirsiniz ki, hər bir xalqın öz dilində Quranı ona deməyi başa salmaq lazımdır. Deməli, onda biz Allahdan, sən Allahdan çox bilirsən də. O mənada deyir ki, yozursunuz. Agil müəllim deyir. Baxın, Quran-ı Kərimin böyük bir elm dəryası, böyük bir kitabdır ki, Allah onu yer üzərinə məhz o dildə nazil edib. Quran-ı Kərimdə də ayə var. Ayə var ki, Quranı öz dilində, yəni nazil olduğu dildə oxuyun. Quranı tərtil ilə, Quranı tərtil ilə oxuyun, avazla oxuyun. Hətta, üzr istəyirəm, hətta bir yaxda dedim ona, hətta deyir ki, Quran oxunan vaxtı bütün bəşəriyyət susub, bəşəriyyət deyəndə tək insan demir, heyvanat, dağ, divar, hər, bütün bəşəriyyət susub, dayanıb, dinləməlidir ki, bəlkə Allah sizdən razı olar. Bax, indi orada, niyə biz
ölçün diye. Bəli, Kur'an'ın ayəsi. Keçən dəfə bu mövzunu bir də demişdim. Demişdim, bir də deyirəm. Kur'an'da deyir ki, Bismillahirrahmanirrahim. Mənim bu sözümə görə mənə topa tutublar. Xəbəriniz var ya, yox. Ki, deyirəm ki, yeməyə başlayanda Bismillahla başla, qutaranda Elhamdülillah başlasa orada yeməkdən bir şey danışılır ya, yox. Bunun ötürü mənə topa tutublar. Başa düşmür ki, ay insan. O şərh yazanlar da, üzr istəyirəm, mənfi şərh yazan hamısı özünü tanımayan bir insanlardır ki, insanlar özünə dəyər verməyən insandır. Yanaşırsan, etirazımı elə, təhqir eləmə, tənqid elə. Bax, bir ya, keçən dəfə dedim, yenə təkrar edirəm. Devrəyimiz üzüldü da. Yeməyə başlayanda dedik Bismillah, tutaranda Elhamdülillah. Dedim, yenə bu sözü deyirəm. Orada Bismillah kəlməsində nədir? Allahın adıyla. Elhamdülillah nədir? Şükür ilahi, yeməkdən bir şey danışılır. Bizim mənamız, bəli, Qur'an-ı Kerim, məqsəd budur. Qur'an-ı Kerim ki, deyirsiniz, ölü üçün deyil, bəli, diri üçündür. Lakin, burada əmma var. Deməli, biz yeməyə başlayanda Bismillah deyəndə, qutanda Elhamdülillah deyəndə yeməkdən bir şey danışılmır. Deməli, burada bir məntiq var da, biz niyə deyirik bunu? Keçən dəfə dedim, Peyğəmbər əleyhissalam buyurur, hər kim süfrəyə oturanda Bismillah desə, qutaranda Elhamdülillah desə, qutaranda Elhamdülillah desə Allah onun ömrünü uzadar. Allah'ı yad etdiyi üçün, Qur'anı yad etdiyi üçün Allah ömrünü uzadar. Amma bir məsələni qeyd eləyə çox xahiş edirəm. Çox xahiş edirəm. Sonra deyirlər ki, Hacı, niyə fikri çatdıra bilmirsən? Çatdırırsan. Vallahi Hacı, elə hamımızdan çatdırırsan. Amma bir məsələni qeyd eləyək, doğrudan da bu nazil olan kitabların əksəriyyəti, hamısı demək olar, təxminən oxşar olmağı özü böyük bir möcüzədir. Həqiqətən möcüzədir. Mən indi Azərbaycanca deyəcəyəm. Ya Rəbbim, mənə qulaq asanları dərin savaddan uzaqlaşdırma cinan. Dərin savaddan uzaqlaşdırma cinan. Amin. Nə şey var? Bir ərəbcə deyib, sonradan Azərbaycanca tərcüməsini deyirlər də. Gözəl, gözəl. Ərəbcə deyib, tərcüməsini demə. Bəzi dualar var ki, Azərbaycan dilində desən çox gözəldir. Amma bəzi dualar, bir çox dualar var ki, Allah onu yaratdığı dildə, göndərdiyi dildə demək daha savabdır. Belə də fərqi yoxdur. Əsas odur, sən dua elə. Dua etməyə qabiliyyətin olsun. Allahı istəməyə qabiliyyətin olsun. Hacı Aqilə işləyək, Hacı Aqilə işləyək. Allah nəsib eləsin inşallah. Bu dindarlarda, belənki deyək də, burada oturub saysaq, bir 10-15 nəfər studiyada oruç tutanlar var. Sizi stigma çıxartmaq şərtində kim oruc duanı bilir? Heç kəs. Bilsinlər deyirik, bəs ona görə biz hacı dəvət eləmişik. Bildiyi kimi. Azərbaycanı bilərəm. İndi bir məsələ. Bax, bir şey deyim. Bu sizə deyim onu. Mən də bilirəm. Din xadimi, mən bir səhvə söhbət eləmişəm, elə bu Amil bəyin diri. Bu çox maraqlı bir söhbətdir. Onlar bir mənalı deyirlər ki, Quran ərəbcə oxunmasa qəbul olur. Allah onu qəbul eləyir. Bəziləri deyir. Qardaş, Allah hər şeyi biləndir. Allah deyir, şah damarında da bizə yaxındır. Allah bağışlayandır. Allah niyə qəbul eləmir? Mən Azərbaycanda biləm, öz dilimdə danışıram da. Bütün Azərbaycan xalqının mənəvi borcu deyil ki, ərəb dilini hökmən bilsin. Aydındır, gözəl o vaxtı. Ağil müəllimin sözünə mən cavab verməliyəm. Allah. Çox üzr istəyirəm. Deməli, Allah Qur'an-ı Kerim'i nazil eləyəndə və Qur'ana qədər 3 kitabı nazil eləyəndə bilirdi ki, Aqil müəllim bu dünyada olacaq. Və bilirdi ki, Aqil müəllim bu düşüncədə olacaq. Nəyə görə sənin üçün ayrıca bir Qur'an nazil eləməz ki, Azərbaycanda olsun? Allahdan çox bilirik biz. Ya Allahdan gözəl bilirik mi biz? Bilirdi ki, Aqil müəllim olacaq, Vahid müəllim olacaq, Rahim olacaq, kim, hansı istiqamətdə, hansı əqidədə olacaq. Allah bunu bilir. Doktor da olacaq. Bəli, Allah zaten bunu bilirdi. Nə üçün Aqil müəllimə xüsusi bir Quran-ı Kerim nazirləmədə Azərbaycanda olsun? Niyə? Deməli, Allahın bildiyi var. Yox, yox. Allahın bildiyi var. Amma bir şey deyim. O burada məsələ nədir? Mənə 7-ci əsrə qədər bir dənə xalq göstərin ki, ərəblərdən başqa. Qız uşağı dünyaya gələn ki, bu diri-diri torpağa gömürdü. O ayrı mövzudur, Aqil bəy. Yox, yox, yox. O ayrı, yox. Aqil bəy. Yox, yox. Düz, yox, ayrı mövzudur. Bax, elə... Onun buna nə ayrı var? Yox, yox, xahiş edirəm, xahiş edirəm. Yox, elə məhz Quran-ı Kerim də, biz indi bu barədə danışmayaq. Elə ora nazil olundu ki... Kompüterdə işləyirsiniz də. Ya, bir dəqiqə. Bu Windows-u yaradan, məsəl üçün, Ctrl-C, Ctrl-V salınır da. Onu niyə dəyişdirmirsən Azərbaycan dilində? Niyə onlar kimi hansı qovqalar yazıb? Ola bilər, indi yaşınız kifayət qədərdir. Elə məhz kitab ora nazil olundu ki, bugün orada sıfıra gəlib o faiz. Aydındır. Yəni bu məsələ o vaxtı xahiş edirəm. Hər bir dildə olsa dəyişdirə bilərdir Aqil müəllim kimi. Bir məsələ var idi o vaxtı, deməli, bir az Sumqayıtı keçəndən sonra üzü aşağı düşəndə orada İran kanalları göstərilirdi. Yəni indi şükürlər olsun, rəqəmsal yayma
etmişik, artık bu beladan qurtarmışıq. Yəni, gəlir də az qala Şamaxıya kimi göstərirdi. Şamaxıya kimi göstərirdi, deyirdi, bir lətifə çıxmışdı, deyirdi, nənəm orada futbola baxır, şəhçi nə deysə amin deyirdi. Yəni, elə bir düşüncələrimiz olduğu bir vaxtlar olmuşdu. Ona görə də indi Allah şükür, hər şey öz qaydasındadır. Nəysə, bunu da bilməliyik. Bax, indi bax, bunu nəyə qeyd edirəm? Davam edirik. İnanın Allaha, cəmiyyətdə aqil kimi düşünən də var, hacı kimi düşünən də var, zar kimi düşünən də var, məni kimi düşünən də var. Bu, yaxşı oldu bu söhbətçi. Yəni, bax, görürsünüz mü? Mən yenə də deyirəm, mən demirəm, əstağfurullah, niyə? Mən deyirəm, mümkün idi, mənim sualım buydu. Hacı da dedi ki, belə deyib, sonra belə deyirlər də. Mənim üçün maraqlı idi və dediyim, o əsas mənə qaranlıq qalan məqam var idi ki, oradakı o cümlələr. Hacı dedi ki, görürsən mi, yəni Allah istəmir, həqiqətən də bu mənim üçün. Neçə vaxt o mənim beynimdə idi ki, doğrudan bu cümləni, məsələn, doğrudan çıxartmaq olarmı orada? Bəlkə bu adam içki düşkün olub, qəddar olub, zülümkar olub. Mən necə orada deyə bilərəm, onu çıxara bilərəm mi? Bir qısa bir söz deyim. Şeydə götürək, tibdə götürək də terminologiya. Dərmanların tərkibləri, bitkilərin tərkibləri, hamısı latıncadır. Niyə dəyişdirmirsən? Yazmaq başqadır. Azərbaycan dili... Avar Əhməd eləsin, Ziya Bunyatov, Quran-ı Kərimi Azərbaycan dilində tərcümə eləyib. Ki, mənasını başa düşəsən. Amma fakt, yazılan Quran-ı Kərim nətər yazılıb ərəb dilində, bütöv dərmanların tərkibi, xəstəliyin adları, bitkilərin adları, dünyada hamısı latın dilində yazılır. O qanundur. Aydındır. Təşəkkür edirəm. Hər kəsə təşəkkür edirəm. Bu da maraqlı oldu.